Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Vətənə! Axşamınız xeyir olsun. ATV Xəbərin saat 18 buraxılışını təqdim edirik. Studiyada Samira Mustafayevadır. Şəhid Qalib Zülfüqarlının medalı ailəsinə təqdim edildi. Torpaqdan istifadə etməyənlərə qarşı sərt cəza təklif edilir. Və bu barədə də xəbəriniz olacaq ki, millət vəkillərinin qəzəbinə tuş gələn kimlər oldu? Hansı bölgədə qızlar elmə daha çox həvəs göstərir? Statistika qızların təhsildə oğlanlardan daha hansı üstünlüyünü üzə çıxarır? İndi isə təfərrüatı ilə. Ordumuzun şəhid zabiti Qalib Zülfüqarlının müdafiə nazirinin əmri ilə ölümündən sonra təltif edildiyi hərbi xidmətə fərqlənməyə görə 3-cü dərəcəli medalı bugün ailəsinə təqdim edilib. Bu münasibətlə şəhidin doğulduğu Lənkəran rayonunun Vilvan kəndində medalın ailəyə təqdim olunma mərasimi keçirilib. Mərasimdə Müdafiə Nazirliyinin nümayəndələri, hərbi qulluqçular, Qarabağ veteranları, həmçinin kənd sakinləri iştirak edib. Vətən torpaqları uğrunda şəhid olan Qalib Zülfüqarlının daim xatirələrdə yaşayacağını, onun qısa, amma mənalı ömür yolunun gələcək nəsillərə bir örnək olacağını bildiriblər. Daha sonra şəhidin layiq görüldüyü medal qardaşı Qabilə təqdim olunub. 24 yaşlı leytinant Qalib Zülfüqarlı martın 27-sində Azərbaycan-Ermənistan sərhədinin Qazax rayonu ərazisində düşmən təxribatının qarşısını alarkən şəhid olub. Hərbiçilər mükafat alarkən adətən bu cavabı verirlər. Azərbaycan Respublikasına xidmət edirəm. Bugün mən də qardaşımın adından bu mükafatı alarkən bu sözləri demək istəyirəm. Azərbaycan Respublikasına xidmət edəcəm. Vətən yolunda, millət yolunda bir qalib yox, min qalib fəda olsun. Təki vətənimiz sağ olsun. Milli Məclisdə istifadəsiz qalan torpaqlar müzakirəyə çıxarılıb. Deputatlar hektarlarla sahəni əlində saxlayanları həmin ərazilərdən məhrum etməyi məqbul sayır. Torpaqlar öz başına tutulur, bunu bir soruşan yoxdur. Amma Sovet vaxtında torpağı zəbt edənə ən azı 3 il iş verirdilər. İndi az qalırlar sağ ol desinlər ki, yaxşı elirdi. Qanunsuz zəbt olunaraq istifadəsiz qalan torpaqlar cinayət məcəlləsi ilə tənzimlənəcək. Milli Məclisin Aqrar Siyasət Komitəsinin iclasında müzakirəyə çıxarılan torpaq məcəlləsinə dəyişikliklərə əsasən qanunsuz tikinti aparma, öz başına tutma, torpağın kateqoriyasının dəyişdirilməsi, meşə ərazilərinin zəbt olunması halları baş verərsə, aidiyyatı şəxslər mülki, inzibati və cinayət məcəlləsinə uyğun olaraq məsuliyyət daşıyacaqlar. İnsanlar var ki, 1000 hektarlarla torpaq sahəsi var. Nə əkir, nə bir şey. Yox, bu torpaq verilib də əkilmək üçün də. Torpaq verilib ki, insanlar əksinlər, kət təsərrüfat məhsulları istehsal eləsinlər və biz də ərzaq təhlükəsizliyini təmin edək, torpaqdan alver olmaz. Şabran rayonu üstü, Siyazan rayonunda mən deyərdim 100 hektarlarla torpaqlar zəbt olunub. Heç nə əkilmir, nə bəcərilmir. Rayonların xəritələri yenidən çəkilsin. Məsələn, bugün bizim insanlar orada dövlət tərəfindən subsidiyalarını ala bilmirlər. Torpaq əkilir, ancaq katastrofda yoxlanılır, torpaq başqasının adınadır. İlk növbədə kətçi öz torpağının mülkünün sahibi olmasının əsaslandıran bir sənədi olmalıdır. Fermerlər üçün şərait yaratmayan adiyyatı qurumlar da millət vəkillərinin qəzəbinə tuş gəldi. Adizə bir mıxça vuran kimi gəlib tökülürlər. Heç söhbət ola bilməz. Gəlin burada hər şey olduğu kimi danışaq. Heç kəs heç nə zəbt edə bilməz. Bu birinci mənim öz fikrimdir. İkinci, bir marallara görə bu insanlar bu torpaqları alıblar, niyə istifadə eləmirlər? Bu banklara müraciət edirlər. Adicə bu İqtisadi İnkişaf Nazirliyinin verdiyi kreditlərlə bağlı. Görün insanların başına nə müsibətlər açırlar. Hamını passiv adlandırma olmaz. Bu səbəblərini araşdıraraq görə nə üçün insanlar bu torpaqlardan istifadə eləmir? 10 illərdir torpaq alıb, dövlətə vergi verir, torpaq çürüyüb, ərozlaşıb.
ertələr, demirtələr, kanallar yoxdur, su çəkilməyib. Kənd Təsərrüfatı Nazirliyi yoxlayıb, bundan 10 il, 15 il qabaq vəsait büdcədən ayrılıb, heç bir iş görülməyib. Yaxşı, buna kim qoyuna bu? Kənd Təsərrüfatıyla məşğul olan, əgər həqiqi deyir isə, bu insanlar məşğul olsun, bu necə məşğul olsun, bunun səsini eşidən yoxdadır. Aytən Əhməd, Vasyaboy Mustafayev, ATV Xəbər. Son günlər havaların yağmurlu keçməsi taxılçılıq üçün əlverişli bir şərait yaradıb. Kənd Təsərrüfatı Nazirliyindən verilən xəbərə görə bu cür havadan sonra alaq otlarına qarşı mübarizə aparılmasa, məhsuldarlığa da təbii ki, mənfi təsir göstərə bilər. Mübarizə üçün istifadə olunan dərmanları fermerlər 70% güzəşlə əldə edə bilərlər. Herbisidlərə də bildiyiniz kimi 70% dövlət tərəfindən güzəşt var. İstənilən qədər herbisid artıq Respublikaya gətirilib, agrolizing səhmdar cəmiyyətinin logistik mərkəzlərində deməli var. Əsasən istifadə olunan herbisidlərdən diamin 1 litrinin qiyməti 1 manat 50 qəpi, topqub herbisidinin 1 litrinin qiyməti 6 manat. Əgər vaxtında dərmanlama aparmasalar, gələcəkdə fermerlə sahibkarlar taxıl sahələrindən haradasa 30-40% deməli məhsul ikisində məruz qala biləcəklər. Əgər hər hansı bir problemlərlə qarşılaşarlarsa, dərhal Kənd Təsərrüfatı Nazirliyinin 1652 çağrı mərkəzinə müraciət edə bilərlər. Müxtəlif bölgələri təmsil edən oğlan və qız abituriyentlərin sayı nisbəti müxtəlifdir və bu göstərici geniş bir diapazonda dəyişir. Maraqlı məqamdır ki, bütün ixtisas qruplarında qız abituriyentlərin orta bal göstəriciləri oğlan abituriyentlərin orta bal göstəricilərindən yüksəkdir. Təfərrüatları sujetdə. Eyni zonaya aid olan yardımlı, Lerik, Cəllabad və Masallı bölgələrindən olan abituriyentlər arasında qızların nisbi sayı 15-34% təşkil edirsə, Respublikanın şimal-qərbində yerləşən Qax, Zəqatala və Balaçan bölgələrində olan abituriyentlər arasında onların nisbi sayı 56-60%-dir. Azərbaycanda oğlan və qızların ixtisas qruplarına münasibətləri fərqlidir. Əvvəlki illərdə olduğu kimi, ötən ildə orta statistik oğlan abituriyentinin istəyi ən çox birinci qrupda riyaziyyat, fizika və mühəndislik və ikinci qrupda isə iqtisadiyyat və idarəetmə ixtisaslarındadır. Statistik təhlil göstərir ki, birinci ixtisas qrupunun abituriyentləri əsasən bir və ya iki fən üzrə yaxşı hazırlıq keçir, digər fənlərə isə səthi yanaşırlar. Digər səbəb isə bu qrupun 5 imtahan fənnindən üstünün çətin hesab olunan və abituriyentlərdən xüsusi təfəkkür, məntiqi düşüncə, fəza təsəvvürü bacarığı tələb edən dəqiq və təbiət fənləri ilə bağlı olmasıdır. Orta statistik qız abituriyentinin humanitar ixtisaslardan ibarət 3-cü ixtisas qrupuna istəyi daha yüksəkdir. Azərbaycan bölməsində qız abituriyentlər həmişə olduğu kimi iqtisadiyyat və idarəetmə ixtisaslarına az maraq göstəriblər. Amma rus bölməsinin qız abituriyentlərinin həmin ixtisaslara istəkləri nisbətən yüksəkdir. Bu bir tərəfdən iqtisadiyyat ixtisaslarına tələbatın əsasən şəhərlərdə olması və rus bölməsi abituriyentlərinin əksəriyyətinin böyük şəhərləri təmsil etməsi ilə əlaqədardırsə, digər tərəfdən respublikanın regionlarını təmsil edən qızların riyaziyyat və xarici dil fənləri üzrə hazırlıqlarının zəif olması ilə bağlıdır. 4-cü ixtisas qrupunda qızların ixtisas maraqları oğlanların maraqlarından 1,57 dəfə yüksəkdir. Kərəm Ələsgərov, Əhməd Məmmədov, ATV Xəbər. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Salyanda yerli sakinlərlə yanaşı Şirvan şəhər, Neftçala, Acıqabul, Beləsuvar və Cəbrayıl rayonlarına olan vətəndaşları qəbul edib. Qəbulda vətəndaşların müraciətləri əsasən tarix və mədəniyyət abidələrinin qorunması, mədəniyyət müəssisələrinin maddi texniki bazasının möhkəmləndirilməsi, təmiri, fəxri adların verilməsi, işlə təmin olunma və digər məsələlərlə bağlı olub. Qaldırılan bəzi məsələlərin həlli, bəzilərinin isə araşdırılması üçün nazirliyin aidiyyatı qurumlarının rəhbərlərinə tapşırıqlar verilib. Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər isə aidiyyatı qurumlara çatdırılması üçün qeydiyyata alınaraq nəzarətə götürülüb. Nazir, jurnalistlərin Nazirliyin rayon mədəniyyət şöbələrinin ləğvi və regional idarələrin yaradılması ilə bağlı sualını da cavabsız buraxmayıb. Bu regional idarələrin formalaşdırılması heç bir hansısa faciə ya da ki hansısa ciddi şəkildə ixtisarların aparılması haqqında söhbət gedmir. Burada mədəniyyət xidmətlərinin daha səmərəli, daha müasir, daha maraqlı insanların maraqlarına cavab verən tərzdə təqdim olmasından söhbət gedir. Misir Ərəb Respublikasının Müdafiə Nazirliyinin Sərhəd Qoşunlarının komandanı General-Mayor Əhməd İbrahim Məhəmməd İbrahimin başçılığı etdiyi nümayəndə heyəti ümumi lider Heydər Əliyev, Zərfə xanım Əliyeva və Şəhidlər Xiyabanını ziyarət ediblər. Dövlət Sərhəd Xidmətinin rəisi İlçin Quliyevlə keçirilən görüşdə iki ölkə arasında olan dostluq münasibətləri qeyd edilib, iki tərəfli əməkdaşlığın perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Qarşılıqlı maraq kəsb edən istiqamətlər üzrə əməkdaşlığı həyata keçirilməsinin təcrübə mübadiləsinin zəruriliyi də vurğulanıb.
Elçin Quliyev sərhəd mühafizə sisteminin təkmilləşdirilməsi, maddi texniki bazanın möhkəmləndirilməsi üzrə görülən işlər barəsində ətraflı məlumat verib. Və sonda sabah Bakı və Abşeron yarımadasında hava necə olacaq? Dəyişkən buludlu olacaq, bir qədər tutulacaq. Gecə və səhər yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Mülayim şimal küləyi də əsəcək. Ekologiya və Təbii Sərvətlər Nazirinin Milli Hidrometeorologiya Departamentinə verilən məlumata görə havanın temperaturu gecə 6-8, gündüz 8-13 dərəcə isti gözlənilir. Rayonlarda da sabah arabir yağış, dağlıq rayonlarda sulu qar, qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 11-16 dərəcə isti olacaq. Belə, havanın necə olacağından asılı olmayaraq, əsas odur, gününüz, əhvalınız xoş gəlsin. Görüşmək ümidi deyirəm, özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.